Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yaxınlaşan zəfər günü ilə bağlı Prezident bəzi hərbiçilərin rütbələrinin artırılması ilə bağlı sərəncam imzalayıb. Prezidentin imzaladığı sərəncama əsasən kontradmiral Sübhan Kəmaloğlu Bəkirova vitse-admiral ali rütbəsi verilib. Prezidentin bir digər sərəncamı ilə general-mayor Mayıs Şükürovlu Bərxudarova general-leytinant ali rütbəsi verilib. 44 günlük müharibə vaxtı göstərdiyi şücayətə görə hər kəs tərəfindən sevilən Mayıs Bərxudarovun dosyasinə diqqət etirək. Beləliklə, Mayıs Bərxudarov 1976-cı il aprelin 20-sində Qubadlı rayonunun Dəmirçilər kəndində anadan olub. Uşaq yaşlarında Əliyar Əliyevin məşqçiliyi altında idmanın güləş növü ilə məşğul olub. 1993-cü ilin avqustunda Qubadlı rayonunun Ermənistan tərəfindən işğalından sonra Mayıs Bərxudarov Cəmşid Naxşivanski adına hərbi liseyə daxil olub. 1993-cü ildə cəbhəyə yollanmağı qərar alsa da general Vali Bərşadlı onu yanına çağırıb və cəbhəyə yollamaq üçün hələ tez olduğunu deyib. 1998-ci ildə baş leytinant Mayıs Bərxudarov mərhum prezident Heydər Əliyev tərəfindən Azərbaycan ordeni ilə təltif edilir. 2012-ci ildə polkovnik Mayıs Bərxudarov vətən uğrunda medalı ilə təltif edilir. 2016-cı il aprelin 1-dən 5-nə kimi Qarabağda gedən döyüşlər zamanı korpus komandiri olan polkovnik Mayıs Bərxudarov döyüşlər başlayan kimi özü də əskərlərlə birgə döyüşlərdə iştirak edib Lələtəpə yüksəkliyini və 10 kilometrlərlə ərazini azad etmə əməliyyatında şəxsən iştirak edib. Erməni silahlı qüvvələrinin çoxsaylı qüvvələrini məhdud sayda əskər və zabitləri ilə məhv edərək sıradan çıxarıb. 44 günlük vətən müharibəsi zamanı Azərbaycanın Cəbrayıl, Xocavənd, Füzuli, Zəngilan rayonlarının işğaldan azad edilməsində iştirak edib. 2022-ci il dekabrın 24-də Prezidentin sərəncamı ilə Bərxudarov Cəbrayılın azad olunmasına görə medalı, dekabrın 25-də isə Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Zəngilanın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Əlcəzair Xalq Demokratik Respublikası hökuməti arasında diplomatik və xidməti pasportlara malik şəxslərin qarşılıqlı viza tələbindən azad edilməsi haqda sazişin təsdiq edilməsi barədə qanun imzalayıb. Qanun əsasən Azərbaycan Respublikası hökuməti ilə Əlcəzair Xalq Demokratik Respublikası hökuməti arasında diplomatik və xidməti pasportlara malik şəxslərin qarşılıqlı viza tələbindən azad edilməsi haqda 2022-ci il avqustun 10-da Bakı şəhərində imzalanmış saziş təsdiq edilir. Xəbər verdiyimiz kimi bugün Azərbaycanın keçmiş vergilər naziri Fazil Məmmədov dünyasını dəyişib. O, mədaltı vəzi xərçəngindən əziyyət çəkirdi və uzun müddət idi ki, Türkiyədə müalicə alırdı. Fazil Məmmədov hər zaman öz var dövləti ilə Azərbaycan mətbuatının gündəmində olub. İlə günü bugün də o öz var dövləti ilə gündəmləri zəbt etməyə davam edir. Fazil Məmmədovun həyat yoluna və var dövlətinə qısaca nəzər salaq. Belə ki, keçmiş nazir elə gənc yaşlarından müxtəlif vəzifələr tutub. Hələ 29 yaşındaykən Gömrük Komitəsinin sədri vəzifəsinə təyinat almış, 35 yaşında Dövlət Vergi Müfəttişliyinin, 36 yaşında isə yeni yaradılan Vergilər Nazirliyinin rəhbəri təyin edilib. Məmmədov bu vəzifədə 17 il çalışıb. Bu 17 il ərzində isə ailəsi üçün o ki var, var dövlət yığıb. İddialara görə Məmmədov nazir fəaliyyəti dövründə vergi şəklində yığılan 4 milyard manata yaxın vəsaiti büdcədən yayındıraraq offşorlara yönləndirib. Onun biznes şəbəkəsi tək Azərbaycanla kifayətlənməyib, Rusiyada, Ukraynada şirkətləri, Böyük Britaniyada isə milyonluq dəyəri olan mülkləri olub. Məmmədov Sinyaji Qrup MMC şirkətinə rəhbərlik edirdi ki, bu qrupa da 30 şirkət daxil olub. Şəmkirdə yerləşən Excelsior otel
Qızıl Şəmkir, Azagro Qızılgül İstixanaları, Zəyəm Texnologiyalar Parkı, Zəka Gənclər Mərkəzi kimi bəzi şirkətlər məhz bu qrupun tərkibinə aid idi. Eyni zamanda Şəmkir Quşçuluq MMC, 200-ə yaxın istixana, Zəyəm Kənd Maş Zavodu, Şəmkir Ət Süd MMC, Yalta 5-i Ailəvi İstirahət Mərkəzi, Şəmkir Səbəti Hipermarketi və bir çox şirkət və obyektlər də keçmiş nazirə məxsusdur. İdealara görə, Şəmkir rayonunda salınan parka görə büdcədən nə az nə çox düz 830 milyon manat silmişdi. Lakin görülən işin dəyəri isə 8 milyondan çox olmamışdı. Məlumatlara görə, nazir postunda oturarkən Məmmədov Şəmkirdə inşa etdirdiyi müxtəlif tikilləri başqa şəxslərin adına keçirməklə əlindən çıxarılmasını ünləməyə çalışıb. 2021-ci ildə Fazil Məmmədovun kürəkəni Əbdül Əliyev 100 milyon manata Londonda bir neçə mülk alıb. Keçmiş nazirin Kiyevdə 5 ulduzlu 11 Mirov dizayn oteli, siqaret, təkər zavodu və Vladimirsk adlı böyük bazarı olub. Kiyevdəki Vladimirsk bazarı sabiq vergilər nazirinin böyük biznesinin kiçicik bir parçasıdır. Bu bazar Kiyevdəki bazarlar arasında böyüklüyünə görə ilk üçlükdədir. Sabiq nazirin Ukraynada kurort şəhər olan Truskavetsdə Mir adlı olduqca lüks oteli də var. Bundan başqa onun Rusiyada Trade House Caspian Coast Winery and Wineries MMC adlı şirkəti də fəaliyyət göstərir. Mətbuata gedən xəbərlərə görə Fazil Məmmədov vəzifədən çıxmasından sonra qeyri-legal biznesində problemlər yaranıb. İddialara görə oğluna məxsus şirkətin dövlətə olan vergi borcunu ödəyə bilməyib. Bir müddət öncə Rusiya vətəndaşlığından imtina edərək Qarabağa köçən erməni əsilli milyarder Ruben Vardanyana vəzifə verilib. Aryanovicinin verdiyi məlumata görə Vardanyan qondarma rejimin hökumət başçısı təyin edilib. Beləliklə, bundan sonra o, səhiyyə, ədliyə, xarici əlaqələr, kənd təsərrüfatı, təhsil, elm, mədəniyyət və idman, sosial inkişaf və miqrasiya, ərazi idarə etməsi və infrastruktur, şəhər salma, maliyyə və iqtisadiyyat sahələrinə rəhbərlik edəcək. Məlumatı qondarma rejimin başçısı Arayik Artunyan da təsdiq edib. Erməni İctimai Xadimi Hüquq Müdafiəçisi və publisist Vardan Artunyan maraqlı paylaşım edib. Öz paylaşımında o deyib ki, Ermənistan qonşuları ilə problemləri özü düşünərək həll etməlidir. Əlbəttə ki, vasitəçilərin köməyi ilə. Vasitəçilər isə Rusiya və Qərbdir, İravana isə seçmək qalır. Ancaq bu və ya digər şəkildə Qarabağ məsələsi Ermənistan üçün bağlandı. Vasitəçinin kim olmasından asılı olmayaraq. Hüquq müdafiəçisi daha sonra bu sözləri yazıb. Qərb regionda sülh yaratmaq və Rusiyanı buradan çıxartmaq istəyir. Rusiya isə həll olunmamış Ermənistan-Azərbaycan münaqişəsi hesabına regionda qalmağa və onu idarə etməyə çalışır. Ermənistan hansı istiqaməti seçəcəyinə qərar verməlidir. İstəsək də istəməsək də hər iki halda Qarabağ Azərbaycanın bir hissəsi olaraq qalacaq nə Qərb, nə də Rusiya Azərbaycanın ərazi bütövlüyünə şübhə etmir. Bugün yalnız öz günahımız üzündən hər şeyi itirdiyimiz halda və əlimizdə heç bir kozorumuz olmadığı bir məqamda bu və ya digər vasitə ilə Qarabağı əldə edə biləcəyimizə inanmaq yanlış olardı deyə Artunyan bildirib. O, Qarabağın Azərbaycan olduğunu və bunun dəyişilməz olaraq qalacağını əlavə edib. ABŞ prezidenti Joe Biden Kaliforniyada yerli demokrat namizədə dəstək kampaniyasına çıxış edərkən maraqlı ifadə işlədi. Belə ki, çıxışı zamanı o deyib ki, İranı azad edəcəyik. Stat, narahat olmayın, biz İranı azad edəcəyik, tezliklə onlar özlərini azad edəcəklər. Statın sonu. Prezidentin bu sözləri zalda böyük reaksiyaya səbəb olub, lakin buna baxmayaraq Biden mövzunu dəyişdirib. Bidenin bu sözlərinə İran prezidenti İbrahim Rəisinin cavabı özünü çox gözlətməyib. O çıxış zamanı deyib ki, bir neçə saat əvvəl mənə məlumat verildi ki, Amerika Birləşmiş Ştatları prezidenti İranı azad etməyi hədəflədiyini söyləyib. İran 43 il əvvəl azad edilmişdi və sənin tərəfindən tutulmamağa qərarlıdır deyə İran prezidenti İbrahim Rəisi deyib. Daha sonra əlavə edib ki, Amerikanın təhdid və sanksiyaları onu dayandırmayacaq.
rəisi eyni zamanda Amerikanı İranda inkişaf tempini ləngitməkdə suçladı. Lakin bütün bunlara baxmayaraq, rəisi İranın inkişaf etdiyini və Amerikanın İranda planlaşdırdığı bütün planların uğursuz olduğunu bildirib. Xəbər verdiyimiz kimi, dünən cümə axşamı İmran Xana qarşı sui-qəsd təşkil edilib. Hadisə İmran Xanın partiyasının yeni seçkilərin keçirilməsi tələbi ilə keçirdiyi etiraz yürüyüşü zamanı baş verib. Hadisə nəticəsində bir nəfər ölüb, 7 nəfər isə yaralanıb. İmran Xan səhər iki ayağından yaralanıb. Siyasətçinin yerləşdirildiyi cinah xəstəxanasından verilən məlumata görə, güllə sağ və sol ayağın sümüyünə dəyib. Həkimlərin sözlərinə görə İmran Xan xəstəxanaya aparılarkən huşsuz vəziyyətdə olub. Ayaqlarında 16 yara izi var. Və sonda səbah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, xarabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 9-13, gündüz 15-17, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi yerlərdə arabir yağış yağacaq. Yüksək dağlıq ərazilərdə isə qar yağacaq ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-11, gündüz 17-21, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz isə 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.